Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Ara eləyək, bax bu suyumuzu. 5 gündən bir mən hərdən alacaq, işıqlantı gətirim, bunu çəkdirim. Gəlir qoğuşlardan düşman düşək. Körpə var, uşaq var, oynuyor. Mundar sudur, sabunlu sudur, dərmanlı sudur. Valla olmaz belə. Ya gəlir dərdimizi kimə söyləyək, kimə deyək. Allah da olub qalıb belə. Hər ayda 10 manat pul verib maşından kanalizasiya çəkdirir. Hər ay verir. 15 manat verir. Verdim mi? Mən hardan alım artıq pulu? Mən azadıq pulum, gətirim bunu çəkdirəm. Uşaqdır. Ne var uşaqlar? Oynuyorlar. Hamza o akşamadan oynuyorlar. Buralarda futbol oynuyorlar. Yani öyle ya, bana uşaqların derdinden üstünü dörtmüşük. Kanalizasiyamız yok. Bakın, bakın. Kuyu düzeltmişik, kuyu yaxıdırıq. Neyini ya? Üstünü de öyle bağlayıram ki uşaqlar düşmesin. Bu da hamısı həyatları dolur taşıyor. Həyat böyle mümkün yoktur. Hele arada da maşın getirip çektirir. Neyini ya? Ve neyini ya? Uşaqlar düşecek içine, boğulacak. Ayda bir defa 15 manat. Ayda bir defa çektirir. Neyini ya? İmkan yoktur. Kanalizasiya dərdindəncə qalmışıq zülümdə, bax, beləcə həyətdə düzəltmişik. Qardaş, bak, kanalizasiya, baba, suyunu axıdırır məhli, ağaçdan bu, niyə, bax, rayon Mirzəkənd Vazir küçəsində olan baba bir yabıçıdır. Şəhərin bir yabıçıdır. Kanalizasiya oraxır, şedirin altından quyu qalmışıdır. Ve bu da kanalizasiyadır, axır. Bak, durbayla çəkdilər buradan, böyle su. Bu da kanalizasiya suyudur, ağaca verirlər. Buradan, görürsünüz qardaş, ağacın dibinə axıdırlar. Ağacda ağaca nə var, haradsın? Hara töksün? Gördüyünüz kimi bu da hamamın suyudur ki, o da ağacın dibinə axır. Gördüyünüz kimi bu da qazılan quyudur, üstü örtülüb ki, uşaq da düşməsin. Hansısa uşaq gəlib burada düşməsin. Köhnə kürüş evdir. Zülümlə tikilən daxil taxtadan evdir. Onun dibinə axır. Qonşu-qonşu ilə düşmən düşür. Biabırçılıq bu. Dəfələrlə şəhər cinayət komitəsinə müraciət etmişik. Heç bir tədbir görülmürdü. Göndərib vadakanala deyib ki, metoda tutuluq. Heç bir tədbir görməyib. Xahiş edirik, bu haqda bir tədbir görəsiniz. Kanalizasiyamız yoxdur. Suyun içində üzürük. Hər ay 20 manat pul verib çəkdirirsiniz. Uşaqlar hamısı gəlib düşür gölməçəyə. Neçə dəfələrlə 10 manat verib çəkdirir. Pensiyonel adamı, pensiyonel nə qədər çəkdirək biz bunu? Buna bir əncam çəkin. Dəfələrlə getmişik. Şikayət eləmişik, heç bir tədbir görülmür. Gördüyünüz kimi bu uşaqlar bu şəraitdə böyüyürlər. Ağaç da qalmıyor. Ağaç da qalmıyor. Hamısı evə alsan var ya, qardaş. Çək, qardaş, çək. Altını güzəldir. Oranla belə axıq. Bunun altı kanalizasiya. Bunun altı kanalizasiya. Qabaqdan yağ gəlir. İstidə iyi çəkiləcək, hamı dolacaq evə. Uşaqlar oynaya bilmir. İyidən otura bilmirik. Neçə dəfələrlə getmişik, şikayət eləmişik, heç bir ölçü götürülmür. Gəlib baxırlar, çıxıb gedirlər. Heç nədə bir şərait yaradan yoxdur. Kanalizasiya sardan çox əziyyət çəkirik. Qardaş, ümumiyyətlə, belə götürəndə hər ayda 2 dəfə hər bir ev kanalizasiya çəkdirir. Su borcumuzdur, kanalizasiya eləmişik bunu. Yəni, biri olmaz, köhtə uşaqlar var, gəlir, oynuyor, suda oynuyor, uşaq neçə gələk düşüb qozun, mundar suyun içində. Allah uzaq eləsin, Allah uzaq eləsin. Olmaz, belə olmaz, xahiş edir, sizdən xahiş edir, çox xahiş edir ki, bu bir tədbir görəsiniz. Bax, qardaş, bax budur, bax, bax, günümüz budur. Düşürə bir suyu, güzəl anda bax, suyu. Çox yox, düşürəm. Həmən bir yerə bax. Bax budur, bax bu.
Böyle kanal akıdırıp buranı. Buradan akıdırıp şeye. Biliyorlar. Vay dada var. Yine bir şey gelir ha. Böyle böyle yapıyorlar. Böyle Uvanı da suyu değil mi? Hala mehlen suyu halattım. Hala mehlen suyu da var. Bana sabah halattım. Hamısı bırakırdın. Ay dada var. Bak böyle yaşıyorum. Ay dada bu versiz mi sen? Ayda 4 kere seçiyorum. Vay dada var. Bu ne yapıyorsun?